6. Check-up 4 sınaq imtahanı. 3-cü sinif sual 44. Səslənməyə əsasən ikinci şəkli tapın. Deməli, birinci şəklin yazılışı bu formadadır. Və biz bilirik ki, bu iki hərif əvvəldə, yəni bir yan-yana gəldikdə bu səsi verir. Və indi bəndlərə baxırıq. A bəndində şir şəkli verilmişdir. Bu sözün yazılışı bu formadadır. Yəni, bu bizim ardıcıllığımıza uyğun gəlmir. B bəndində stol şəkli verilmişdir. Table. Səslənməyə əsasən bu da bizim boşluğumuza uyğun gəlmir. C bəndində çərpələng şəkli verilmişdir. Bu sözün yazılışı bu formadadır. Səslənməyə bu da uyğun gəlmir. Yəni, bu sözdə də biz qeyd etdiyimiz səsi ala bilmirik. Deməli, bu da doğru bənd deyil. Və D bəndi. D bəndində sual işarəsi təsviri verilmişdir. Və bu sözün yazılışı bu formadadır. Question. Deməli, burada da bu hərflər yan-yana gəlmiş və eyni səsi verilmişdir. Deməli, səslənməyə əsasən doğru bənd D bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.